Demək olar ki, ölkə ərazisinin hər bir rayonunda sakinlərə 190 manat müavinətin verilməsində bəzi problemlər yaşanıb. Gələn imtina mesajlarında işsizlərin adına rönlər çıxıb, avtomobili olanlara yardımlar verilməyib, rəsmi şəkildə ayrılmış insanlara keçmiş həyat yoldaşlarının iş yerləri göstərilib və digər maraqlı səbəblərlə əhaliyə bu tip mesajlar göndərilib. Biləsuvar rayonunun sakinləri də məhz bu problemlərdən şikayətlənir. Son günlərdə istər rayon icra başçısı Mahir Quliyevin həbs edilməsi, İstərsə də rayon cəmatının həbsləri ilə gündəmdə olan Biləsuvar rayonundakı son vəziyyəti bir də sadə, zəhmətkeş kənd cəmatının dilindən işləyik. Problem mən bu yardım ki göstərilmir insanlara 190 manat məbləğində. Müxtəlif bəhanələrindən onu verilməməsindən. Bir dərəsə bəhanə gətirdilər ki, nədir bu? Yönünüz açıqdır. Sonra bir önü nəminət ərasılmışdırsa eləncə bağlatdırdıq, onunla belə yenə vermədilər. Ailəmə dedilər ki, 4-1-3 maddəsi güyə şeydir, nədir bu, fermir. Fermir işinə məşğulur ki, hansı ki ailəm vaxşı üçün ümumiyyətlə işləmir. Adı gedib adasa yoxsa? Yox, isadlı adı geçsəydi, nəfər heç bir şey olar. Yoxsa müxtəlif bəhanələr gətirirlər, hər yer bəhanə deyirlər, vermirlər. İcra hakimiyyətindən sosial yardım ala bilmişsiniz? Heç bir yerdən, heç bir yardım edilir. Özümdəki aprel ayında əməliyyat olmuşam, onurğa əməliyyatı keçirmişəm. Yəni, ehtiyacım var, yardım azdır. Rayonda başdan əvvəl əvvəl problemdir. Nə problem, işsizliyi filan, bəsin hamısı. İcra hakiminin qabağında yardıma görə biz getdik ki, oradan yardımımızı alaq. Yardımımıza görə də orada da başladılar təflikat yaratmağa ki, cəmaat ora girməsin. Polisin özündə oldu günah polislərin ki, orada təflikat yarandı, cəmaatı qoymadılar içəri. Bu 190 manatdan da ötürü qardaşa göndərmişəm, hələ gəlməyib. Ayın 8-də yardım da almamışam. Yardım almışam, nətər? 22 manatlıq yardım veriblər. Bir qutunun içində? Bəli, bir qutunun içində olub makaron, olub 2 dənə anabala yağ, o 4 manatlıq, sonra qənd 1 kilo. Obşum olan bu olub, hesablamışam 22 manatlıq. Bu olub yardım. Bunu kim verir sizə? Bunu da veriblər mənə də şeydə. İcra hakimində. İndi sən bunu 2 ay yaşaya bilərsən ya yox? Sanki prezident fərman verir. Yardım göstərəsən falan işte, yerinə yetirmir. Cəmaat hamısı yığılmışdı. Kimsə torpaqdan ötürü. Kimisə torpaq payını alıblar o vaxtı, verməyiblər. Ona görə kimsə gəlmişdi ki, orada şey eləsin. Bu yardıma görə. Kimisə 190 manata görə. 4 dəfə Mahirin qəbulunda olmuşam, dördündə də bir dəfə mənə deyib ki, get cücük saat, qazın, işığın, pulun ödə. 31 manat qaza borcum var, belə işığa. 165 manat da qaza. Gündə də gəlir, məsələn, bəzi insanların yanında adama deyəndə nə olur? Mən də özümə görə kişiyəm. Xeyr olun. Mən də işləmək istəyirəm ki, mən də məsələn pensiya almaq istəyirəm ki, ailəmi, balamı saxlayım. Dövlətin bizə ayırdığı yardım 190 manatla əlaqədardır. Göndərmişəm, hardasa ayın 9-u ya da 8-i 9-u olar göndərmişəm. Nə ondan bir xəbər gəlib çatıb mənə. Bir oğlum var, o da göndərib, o da gözdən əlildi. Ona da gəlmir, pensiya almır, deyəm ki, pensiya alır, ona düşmür. Bir də kənd nümayəndəliyi gəlib adımı qeyd edib, yəni kətdə yaşayan kasıb ailələrin biri kimi qeyd alıb məni, göy mənə pul ayrılacaq. Ondan da bu xəbər yoxdur. Göy məni işsiz kimi, məni 2 ay pul verilməlidir. O da yoxdur, ondan da bu xəbər yoxdur. Belə də ki, hələ bir produktiyyat hələ mənə gəlib satmayıb, verilməyib. Kətdə verilib, görürük kimlərə verilir, kətdə neçə nəfərə, kimin imkanı var, onlara verilir. İcra nümayəndəsi, icra başçısı və yaxşı, icra başçısı elə, icra, bu, kəndi nümayəndəliyi niyə baxmır? Kəndi nümayəndəliyi niyə eləmir buna?
Bu bilir, bu kətdə yaşayan insandır bu. Bu bilmir kətdə kimlərdir, kimlərin vəziyyəti pisdir, kimlərin vəziyyəti yaxşıdır. Ancaq öz qohum əqrəbələrinə bir də imkanı olan adamlara verir. İmkanı olmayan adamın heçsə birinə verilmir. Mən özüm heç bir yerdə işləmirəm, oturmuşum evdə. Bir oğlum oturur mənlə, işləyir, iki uşağı var. Heç bir yerdə işləmir, müraciət edib. Düzdür, mən özüm də müraciət elədim, 190 manatla əlaqədar müraciət elədim. Mənə imtina gəldi. Oğluma hələ ki heç nə imtina gəlməyib, hələ bir xəbər gəlməyib. Biz bundan çox narazıyıq. 190 manatı ya bir yerdə heç olmasa iş versin, axıranı. Bundan sonra mən gedib daş atam deyirəm. İndi rayonda baxmır ha deyirsən. Bəli. Onda mənə versinlər sağlamlıq. Mən ki sağlamam. Desinlər ki sən sağlamsan. Hansısa həkimdən istəmişəm ki, deyirsən mənə düşmür, onda mənə sağlamlıq ver. Ver mənə sağlam, deyirsən ki, Məlikov Eynullahsan, sağlamsan. Get işləmə. Mən problemə görə ölkə prezidentinə, ondan başqa heç kimə mən nə etibar eləmirəm, nə də söz deyə bilmərəm.